Bugün Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına, Dövlət Dəstəyi Şurasının maliyyə, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin və Poligon Dostlar Klubunun təşkilatı dəstəyi ilə region gənclərinin inkişafına Dövlət İdman Nazirliyi tərəfindən Poligon Strateji İnternet Oyun üzrə 1-ci çatış kubokunun Ağdaş rayonu üzrə seçim törkəsində və digər bölgələrimizdə çox uğurlar keçirilmişdir. Mən indi isə icazə verir, Poligon Strateji İntellekt Oyunun mahiyyəti nədən ibarətdir? Bunu sizə geniş şəkildə izah edəyəm. Poligon Strateji İntellekt Oyunu gənclərin intellektinin görürsünüz da, İnşafına Tövbə İstimai Birliyinin təşəbbüsüdür. Birlik komandalar, komandalara kəşfiyyat edək. Mərhələ, kəşfiyyat mərhələsi ikinci mərhələdə. 1927-ci ildə bunun yaranması ilə kinoteatrlarda çalışan musiqiçilər işlərini bitirməyə başladılar. Söhbətin nə haqda getdiyini siz deyin. Vaxt. Düzgün cavab, səsli film. Xarici ölkələrdə bəzi vağzalların gözləmə salonlarında muzeylər təşkil olunmuşdur. Vağzalların gözləmə salonlarında muzeylər təşkil olunmuşdur. Bu muzeylərin eksponatları nədən ibarətdir? Muzeylərin eksponatları sərnişinlərin itirdiyi əşyalardan ibarətdir. İtirilən əşyalar var. Orada eksponatlar kimi təşkil olunmuşdur. Statistika inansa, 1960-cı ildə Hollywoodda istehsal olunan filmləri sayı 25 ayrı yerə azaldı. Bunun səbəbi deyil. Bu, 1960-cı illərə yaxın bir hadisə idi. Sizə kömək edirəm. Bir, vaxt bitir, sekundlarda xarş edən cavabları təqdim edin. İlk dəfə onun haqqında Rus ədəbiyyatının güneşi ifadəsi Kariyevski tərəfindən işləndirilir. İlk dəfə onun haqqında Rus ədəbiyyatının güneşi ifadəsi Karayevski tərəfindən səsləndirilir və ya anlandırılır. Söhbət kimdən gedir? Vaxt. Vaxt bitti. Sekundantan xarş edən cavabları təqdim edir. Söhbət Puşkindən gedir. İlk dəfə 1848-ci ildə mexaniki qazma boru usulu ilə neft quyusu Bibi Heybətdə işləyir. Özbəklərində belə bir adət var. Ailədə oğlan uşağı dünyaya gələndə atası söyüd və kükürat ağacları əkir. Bəs bu ağaclar nə üçün əkilir? Vaxt. Gələcək ilə üçün o. Bəli, oğlan gələcək ilə üçün daha olur. 1369-cu dünyaya göz açmış bu şəxs 1417-ci ildə vəfat etmişdir. 15 noyabr 2018-ci ildə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev növbəti ildə onun yubileyinin qeyd edilməsi adına sərəncam imzalamışdır. Bu şəxs kimdir? Düzgün cavabı baxın ki, qızlar görünədiyinə və bir an geçdi. İstəyərdim ki, desin. Bəli. Satıcıların kiçik qollu insanlardan, yəni qollu kiçik olması, insanlardan seçilməsi çox vaxt müəyyən problemlərə səbəb olurdu. Hansı problemlərə səbəb olurdu? O siz deyəsiniz, sakin. Vaxt getdi. Sual belə idi. Altın sual. Giro mərhələsinin altın sualı belə idi. Qədimdə ipək parçası olan dükkanlarda satıcıların adətən kiçik qollu insanlardan seçilməsi çox baxmayan problemlərə səbəb olur. Biz bilirik ki, adətən belə bir deyim var da, qolun uzunluğu 1 metrə.
görsün. Görsün ailemiz padonluk. Onun kısa olması, onun kısa olması ölçüde böyle problemler yaratır. Ona göre de düzgün zaman öz aşığıyla ölçme veyahut da ölçüde problemler olması. Bu yarışmada maşınlar, bu yarışma maşınlarını bu evler sürücülerde ise pilotlar adlandırırlar. Pilot. Lewis Hamilton, defalarca bu yarışların galibi olarak dünya şampiyonu olur. Söhbet hangi yarışlardan gelirdi? Var. Formula 1. Ben de